Tağım elime göre tağım elim ne ifadedir? Taşına belədəm. Bulaq var mı bulağına bənziyər? İnanmıram yad özağı yüz olsa bir ananın qucağına bənziyər. Quru yerin astarı nə, üzü nə, gülə bilməz nəsillərin üzünə. Düz istərəm Qarabağın düzünə, dağ istərəm Şah dağına bənziyər. Zəlimxan sözünü söylədim ətin. Görüş xoş, ayrılığı çox çətin. Nə həddi var əfsanəvi cənnətin. Azərbaycan torpağına bənziyər. Çeviri ve Altyazı M.K.